Ələt iqtisadi zonasına verilən güzəştlər artırılır. Ələt azad iqtisadi zonası haqqında qanunla dəyişiklik layihəsi parlamentin bu gün keçirilən iclasında birinci oxunuşda müzakirəyə çıxarıldı. Layihə barədə məlumat verən Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibçilik Komitəsinin sədri Tahir Mirkişli dedi ki, Azərbaycan prezidenti İlham Əliyev tərəfindən Milli Məclisə daxil olan Qanun layihəsində Ələt Azad İqtisadi Zonasının fəaliyyətinin tənzimlənməsi ilə əlaqədar yeni müddəalar öz əksini tapıb. Komitə sədri diqqətə çatırdı ki, təqdim olunan qanun layihəsi Ələt Azad İqtisadi Zonasının fəaliyyətinin və bu sahədə qanunvericiliyin beynəlxalq təcrübəyə uyğun təkmilləşdirilməsi məqsədi ilə hazırlanıb və zonanın səlahiyyətli qurumunun səlahiyyətlərində onun hüquq və vəzifələrində, azad zonada vergi və gömrük tənzimlənməsində investorların hüquqlarının qorunmasında və mübahisələrin həlli mexanizmlərində müvafiq təkmilləşdirmələr nəzərdə tutulur. Əsər iqtisadiyyatın vergi ödəyicilərinə azad zonaya mal və ya xidmət satarkən və yaxud azad zonadan mal və xidmət alarkən onlar üçün xarici ölkə subyektləri ilə bərabər rəqabət rejiminin yaradılması birinci çağırışdır. Xatırladım ki, mövcud qanunvericilikdə hal-hazırda Azərbaycan sahibkarları azad zonaya mal satdığı zaman əlavə dərbiçisi ödəmişdilər. Xidmət sattıqları zaman isə ödəmə mənbəyindən vergi cəlb olunurlar. Amma xarici ölkələrin sahibkarları azaz sonraya mal sattıqları zaman bu onlar üçün ixrac sayıldığı üçün heç bir vergi və idxal rüsumuna cəlb olunmurlar. Xidmət sattıqları zaman da eyni rejim tətbiq olunur. Ona görə qanunda yeni edilən təklifə görə bütünlükdə Azərbaycan sahibkarları üçün zonaya mal, xidmət satarkən və ya də ki mal, xidmət alarkən əməliyyatlar bütünlükdə ixrac və idxal əməliyyatları ilə bərabər tutulacaq. Yəni Azərbaycan sahibkarları zonaya mal satdıqları zaman əlavə dəyər vergisindən cəlb olunmayacaqlar. Xidmət satdıqları zaman isə ödəniş mənbəyindən vergidən azad olunacaqlar. Bu Azərbaycan sahibkarlarına zonada hərtə keçirilən hər hansı bir həm inşaat, həmincə həm zamanla digər işlər zamanı öz məhsullarını daha rahat formada təqdim etməyə və xarici subyektlərə uduzmamaq üçün şərait yaradacaqdır. Daha sonra layihə ətrafında müzakirələr başladı. Millət Vəkili Qüdrət Həsənquliyevin dəyişikliyi konstitusiyaya zidd adlandırmasına ələt azad iqtisadi zonasının səlahiyyətli qurumunun idarəiyyətinin sədri Valih Ələsgərovun reaksiyası sərt oldu. Prezidentin imzası. Prezident administrasiyasının aparatının neçə ıı, şöbələri, nazirliklər, komitələr vəsaitləri Bundan keşenden sonra bunu bu cür söylemek düzgün değil, hakikate uygun değil. Ve ben inşallah minnettarım bildirmek isterim. Nihayet ki deputatlar bizden görüşecekti. Yedi ay ben bu binada oturdum, siz de bilirsiniz. Yedi ay. Bir iki neferden başka kimse de geldi, maraqlandı. İşler necə gedir? Sen niye burada oturubsan? Tekten Bu da yanaşmadı. Ona görə də xahiş edirəm, imkan varsa da gəlin ərazidə yerində bütün məsələləri tarixini söyləyim. Beş nəfər varsa da bu ölkədə azad iqtisadi zonalar haqqında məlumatlı insan varsa biri mənim. Söyləyim hamsını, izah eləyim, səbəbini izah eləyim. Bunun niyə belə yazdıq, bunun niyə belə qəbul elədik. Və niyə görəm? Sad açanlardan uzaq olan bir əraziyə heç kim inanmırdı ki, kimsə də gələcək. Bu gün artıq infrastrukturunu tikdiyimiz ərazilərdə boş yer qalmayıbdı. Ətraf ölkələrdə 200-dən artıq zonu var. Ora gedən yoxdur, niyə bura gəlirlər? Bunu da söyləyeyim. Bunu da izah edeyim. Täşkilat layihəsi səs verməyə çıxardılaraq 1-ci oxunuşda qəbul edildi.